Hər vaxtınız xeyir olsun, mənim əzizlərim. Hər birinizi bir daha salamlayıram. Özünüzü qoruyun. Mən bildiyim qədərilə bugün mətbuatda eşitdiyim qədərilə xəstəliklər daha çox bugün Azərbaycanda var. 900-ə qədər xəstələrimiz artıbdır. Bu qısa müddət ərzində evdə oturmaq, özünüzü qoruyun. Amma çox xahiş edirəm, indi kim nə edir eləsin, burada gəlin söhüş yazmayaq da, ayıbdır, burada minlərlə insanlar gedirlər, ya insanlar hamısı baxırlar. Və həqiqətən bu xəstəlik çox ciddidir. Bax, hal-hazırda yenə biz restorandayıq, yenə də bizim uşaqlarımız işləyirlər, yenə də karobkalarımız bağlanır. Evlərimiz qədər çatdırır, çatdırmadıqlarımızı da gəlib özləri aparanlar da var. Və mən buradan bir söz demək istəyirəm. Hal-hazırda Moskva şəhərində bir çox Azərbaycanlı ailələri var ki, onlar həqiqətən də koronavirus xəstəliyinə tutulublar. 6-7 nəfərdən, bu günlərim artıq 2 koronavirus xəstəsi, bir ailə bir, bir ailə bir. 6 nəfər bir, 6 nəfər də birə biz yardımlar göndərmişik evlərinə. Bir şey demək istəyirəm. Buradan Azərbaycan səfirliyinə müraciət edirəm ki, ən azından bu xəstələrin, sizi dövlət burada bilirsiniz niyə otuzdurubdu? Azərbaycan xalqına kömək eləməkdən ötəri otuzdurub, dövlətsi Moskva şəhərində. Dövlət sizi otuzdurmayıbdır ki, insanlara acılayasız, insanlarla tərbiyəsiz danışasız, insanlara qışqırasız. Mən üzümü tuturam buradan bizim səfirliyimizə demək istəyirəm ki, ən azından xəstələrin müalicələrinə köməkli yerində. 5 yaşında uşaq koronavirus xəstəsi ilə bir evdə qalır. Zəng gəlib gözlərinin yaşını axıdırlar. Sizə zəng gəlirlər, nə ev pullarına köməkli yerəmisiniz, nə produkt vermirsiniz və nə də insanların bu dərdlərinə bir əlaç qılmırsınız. Bugünkü gündə dövlətin yanında olun da, dövlətin pullarını yiyirsiniz. Niyə kömək eləmirsiniz dövlətə? Kömək eləmirsiniz prezidentimizə? Sizi vəzifəyə niyə görə qoyublar? Rusiyada görün nə qədər diaspora sədirləri var. Hara baxırsınız? Produkt verməyin. Təpəbizə dəysin, lazım deyil. Xəstələrimizə kömək eləyin də heç olmasa. Yazıqlar mail adreslərinə dayanmadan yazırlar, göndərirlər səfirliyə, diaspora sədirlərinə. Köməkli eləyin də nə olar? İnsanlara köməkli eləyin. Bir insanla bu dəqiqə danışıram, az qalır ürəyim partlasın. Deyir, 5 yaşında uşaq, anam koronavirus xəstəsidir. Bir də hanı mənim o müğənni dostlarım ki, məmur toylarında oxurdu, 15 minə, 14 min dollara. Ay bacı, 15 min, 14 min hər toydan pul alırdı, ay qardaş, ay kişilər. Nə olar? 10 nəfər komanda yığılın, elə Kamil tək kömək eləməlidir, Tolik tək kömək eləməlidir. 15 minik toylara gedirsiniz. O toyların pulunun yarısını Azərbaycan xalqına xərcləyin. Bu yığmaqla hara aparacaqsınız? Öləndə bu dünyadan 1 metr əq aparasız yaparmayacaqsınız. Dövlət məmurlarının uşaqların toylarını oxub cibinizə pulu qoya bilirsiniz. Yardımı da köməkli eləyin də. Xalq artistini niyə veriblər sizə? Bu xalqın sevimlisi olduğunuza görə xalq artisti almışsınız da. Xalq artisti alan adamlar. Köməkli eləyin də insanlarımıza, nə olar? Dövlətimizə, prezidentimizə bugünkü gündə kömək eləyin, bugünkü gündə həmrəy olun da. Görürsünüz, onun yoldaşı, prezidentimizin özü bütün günü insanlara kömək eləyirlər, yardımlar eləyirlər, hər kəsin yanında olurlar, siz də olun da. Xalqın arsını aldı, evdə oturub şokolad mağazası açmaqla deyil, xalqa kömək eləmək lazımdır. O şokolad mağazasını əziz Tünzalə xanım, şokolad mağazasını açmışsan halal-halal xoşun olsun. Mən sənin sənətivi də, özüvi də çox istəyirəm. Müğənnilərin evlərinə paylatdırıb şokoladları reklam elədiyinə, sənə xalq arsını layiq görən bu millət xalq var, onların evinə paylaq, o kimi balasının ağzı şirin olsun. Müğənnin olsun da hər gün şokolad yiyir də, müğənnin şokolada ehtiyacı var. Hərəsinin evinə bir şokolad göndərirsiniz, İnstagramda reklam eləyirsiniz. Ona ehtiyac yox deyə, bugünkü gün o şokoladlardan bağlatdırın bir 10 karobka, göndər 10 dənə yetimin evinə. Yazırsınız ki, Frankəsin mağazası açıldı, Frankəsin parikmaxırı açıldı, Frankəsin nə bilim hansı şirkəti açdılar. Bunun reklamı nə ehtiyacı var ki? Sizin olsa reklamlarınız yetərincə var da. İndi də mən bir daha üzümü tuturam buradan. Xahiş edirəm, mətbuat nümayəndələri, mənim bu səsimi bütün mətbuatda yazın, paylaşın. Mən dövlətimi, xalqımı istəyən bir insanam. Nəyə görə səfirlik burada olan xəstələrimizə köməkli eləmir? Niyə deyir ki, mənim balansımda 18 min rubl pulum var? Ruslar götürürlər, bizim millətimizi evdən atırlar bayra. Deyir, bizə maraqlı deyil, sən xəstəsən, sən heç ara işləmir, mən pulu verə bilmirəm. Yazıq deyil bizim insanlarımız.
Burada köməkli yeriyə bilmirsiniz. Allah canınızı sağ eləsin. Eləməyin. Onsuz da əlimizdən gəldiyi qədərli köməkli yeriyirik. Götürün heç olmasa ən azından xəstələrimizdə köməkli yeriyin. Bir çox ailələrimiz var ki burada koronavirus xəstəliyinə tutulublar. Amma müalicə elətdirmək nə imkanları var, nə də heç bir xəstəxana onları qəbul eləmir. Ev yaşda Rusya deyil, mənim maraqlı deyil. Mənim evimin pulunu ödə. Məni kim ateşə tutur, kim nə deyil, mənim heç bir vücumə də deyil. Qoy, hər kəsə mən düşmən olum. Amma mən sözün düzünü deyirəm. Mən burdan üzümü tuturam, eybi yoxdur. Məmurların gözləri kör olubdur, gözlərini bağlayıblar. Prezidentin ətrafına toplaşmağa cürətləri çatmır. Amma örgəniblər dövlətin, millətin pulunu yeməyə. Eləsin də, hardadır bizim? Eləsin də, bizim harda səfirliyimiz? Xəstələri kömək elə, ay kişi, çıx cəmaata köməklik elə. Diaspora sədirləri qoymuşsunuz burada. Millərlə, yüzlərlə çıxsınlar xəstələrimizin əlindən tutsunlar. Ən azından müalicələrə köməklik eləsinlər. Mətbuat nümayəndələri bir dənə mənim haqqımda pis şey olsa, bütün məni dünya ilə bir yeri biabır eləyərsiniz. Mənim bu sözlərimi yayın, xahiş eləyirəm. İnan, əsəbləşirəm, ürəyim patlayır. Səhər-səhər tezdən də mənim telefonlarım dayanmır. Zəng eləyirlər, insanlar ağlayırlar ki, 6 nəfər evdə qapını bağlayıblar, bizi bayra çölə qoymurlar. Xəstəyə, evdə 5 yaşında uşaq var. Bəs bunu Allah götürər, dayanmadan deyir səfiriyə zəng eləyirik, dayanmadan səfiriyə mesaj yazırıq, dayanmadan mail adreslərinə, birazdan o qadının səslərini qoyacağım, qulaq asarsınız. Görün, körpə uşaq var 5 yaşında, koronavirus xəstəsiylə bir evdə qalır. Necə vicdanınız var sizin, siz necə insanlığınız var, necə Azərbaycanlısınız siz? Səfiri bura seçib qoyanda, ondan sonra diaspora sədirlərini bura qoyanda dövlət nəyə görə qoyub onları? Qoyub ki, Azərbaycan xalqının dərdinə yansın, da Azərbaycan xalqına qulaq asın. Gəlib hər gün prezident bizim yanımıza oturası deyil ki, siz məlumatlandırmalısınız da, siz insanlara bildirməlisiniz, siz insanlara kömək eləməlisiniz. Müğənnilərin də əlinə şans düşübdür. Toylar qutarıb, konsert qutarıb, biri balkonunda konsert verir, biri divanında konsert verir, biri oturub 5 nəfər müğənninin yığır, mahnı yazır. Mahnı vaxtıdır indi, konsert vaxtıdır. Hamı bilir ki, bu xəstəlik var da, koronavirusa görə əllərimizi sabunlamalıyıq, maska ilə gəzməliyik, evdən bayra çıxmamalıyıq. Bunu hamı bilir də, köməklik eləyin də. 15.000-14.000 dollardan qəpiyiniz bir manat pul aşağı salmırsınız toy deyəndə. Niyə köməklik eləmirsiniz? Eləyin də cəmaata köməklik. Göstərin də qeyrəti bizi. Vallahi üzüm utanıram, üzümünün abrı gedibdi. Mən dostlarıma zəng eləməkdən, xahiş eləməkdən, yalvarmaqdan, mən bugünə qədər, mənim 40 yaşım var. Heç kəsdən bir manat pul almamışam, heç kəsdən bir manat özümə kömək istəməmişəm, yardım istəməmişəm. Bu günlər mən yalvardığım, ağız açdığım bizim millətimiz üçündür. Bu mənə lazım deyil. İnsanlarımız üçündür. Siz gəlib bizim telefonlarımızda oturub ağlayan qadınların, ağlayan kişilərin səslərini qulaq assa, siz görərsiniz ki, burada vəziyyət nə dərəcədə pisdir. Necə ki, Azərbaycanda. Allah şahidimiz olsun ki, valla çatdıra bilmirik, ey biz. Mənim səs, bu səsimi yaz yayın, ey mənim. Biz bu günlərim hamımız dövlətimizin rəhbərinin, dövlətçiliyimizin yanına yığışmalıyıq, əl-ələ verməliyik, bir-birimizə köməklik eləməliyik. Niyə kör qalmışsınız, niyə gözlərinizi yummusunuz? Səfirliyə zəng eləyirlər, cavab vermirlər. Səfirliyə zəng eləyirlər, insanları qəbul eləmirlər. Səfirliyə zəng eləyirlər, xəstəliklərlə maraqlanmırlar. Bəs niyə burada oturmuşsunuz? Niyə bu vəzifədən istifadə eləyirsiniz? Niyə bu dövlətin pullarını yeyirsiniz? Nəyə görə? Kömək eləyin də bu cəmaata, yazıq deyil xəstə olan insanlarımız burada. Valla, bu gündə mənə nə xalq artist adı lazımdır, mənə nə əməkdar artist adı lazım, mənə heç bir azad lazım deyil. Mən Allaha görə eləyirəm bunu və bildirmək istəyirəm ki, xalq artistini alan müğənni bu xalqa görə alıbdır. Xalq onu sevib, xalq onu gətirib bu yerə çıxardıb, o adı ona veribdir. Ona görə, ay xalq artistləri, niyə gözlərinizi bağlı evinizdə oturmuşsunuz? Ay əməkdar artistlər, heç 20 nəfər, 30 nəfər yığılın bir yerə.
50 tane dostumuz var, 50 tane tanışımız var. Milyon tane sizin toyunu okuduğunuz bahalı imkanlı insanlar, dostlarımız var. Zeng gelin, yalvarın, hayiş edin, produkları yığın, paylaştırın cemaata. Niye oturmuşsun evde? Bizim bundan artık hansı dar günümüz olacaktı ki? Dar gün beledir de, devletin yanında beni kömeyleme lazımdı da. Beli olmak lazım da devletin yanında. Ürəyim partili səhər açandan o xəstələr mən produkta köməklik eləyirik. Mən xəstələrə nətər köməklik eləyirəm? Onlara görə kim ağız açım? Müalicə gəlib 700 min, 800 min rublə qədər pul tutur. Onlara nə, heç olmasa bir nəfər adam çıxsın ortalığa, səhərlik bunu başından atır. Amma bir nəfər çıxsın ortalığa bu xəstələrə gəlin köməklik eləyəyin. Valla dəhşət xəstələrimiz var. Körpə-körpə uşaqlar koronavirus xəstəsilə bir evdə qalırlar. Kim məni qınayır qınasın, kim məndən düşmən olur olsun. Yəni bu günlərim hansısa müğənninin nə şokolata, nə peçenyaya, nə makarona, nə velmeşilə, nə kartoşkaya, nə bilim nəyəsə ehtiyacı yoxdur. Bir də durmuşsunuz bu çətin məqamda yemək paylaşırsınız Instagram səhifəsində. Bu günlərim evdə onu körpəsinə verə bilməyən insanlar var. Yemək vaxtıdır bu günlərim cəmaata siz bunu. Mən ürəyim partlayıb baxıram ki, kartoşka soğan burada azalır, produkt burada azalıb da az qalır ürəyim deyansın. Az qalır ürəyim partlasın. Ya Allah, siyahidə bu qədər insan var. Bəs bu insanlar gəlib buradan produktsuz qayıtsalar, nətər olacaqdı? Mənim xayiş edirəm, mətbuat nümayəndələri, bu səsimi yayın. Qoy hər kəs mənim səsimə səs versin. Səfirliyimiz ayağa qalxsın. İnsanlarımızın, xəstələrimizə köməklik eləsinlər. Heç olmasa xəstəxanalarda yerləşdirməyə. Dövlətimizin yanında olsun bu bizim səfirliyimiz. Diaspora sədrləri, niyə göz özü yumub baxırsınız? Xəstələrə köməkləyin, produkt verməyin. Burada olan xəstə ailələrimizi götürün siyahi hali, sahidə onların müalicələri üçün köməklik eləyin. Gəlin hamımız qəpik-qəpik yığaqın onlara kömək eləyin. Heç olmasa bu günlərin bizim də bir ən azından bu qazandığımız dövlətdə, bu yediyimiz ölkədə bir manatlı xeyrimiz olsun da insanlara.